Salam dostlar, necəsiniz? İnşallah yaxşısınız, biz də şükür. Yaxşıyıq. Havanın gözəlliyindən danışım da, qızlar. Çoxumuzu xoşumuz gəlir belə yağış yağmaqdan. Amma bəlkə də hamısı normasında yağsa bizim də xoşumuza gələr, amma nə yağışdan, nə qardan, heç birindən xoşum gəlmir. Bir dənə sevirəm günəşli havanı, isti pəncərəni belə taybatay açım. Gözəl hava, təmiz hava, günəşli belə. Ritq olar, o da ki, siz nətər yazda ya payızda, payız belə təzə başlayar belə. Hava da yaxşı olar da. Bəlkə onda yağışda hə, oturasan belə, çay içəsən evdə isti çayını. Amma burada o qədər bezdirir, o qədər bezdirir ki, heç nə Allah'a qurban ol, xoş gəlmir. Köpləndirmişim kofeyim, o qədər köpüdür ki, kofeyi ara çata bilməmişim. Yeməyimi pişirmişəm, uşaqlar yedilər, indi məktəbə gedəcəklər, mən aparmayacam, bugün Aysel tez gedir, ayağından gedəcək. Aysel, ayağın hoca hazırdır, sənə hazır dəyirsin. Nə budur ki, sənə ayağın gedib kalendarda 24-cü, 27-ci ilə kimi çıxıb. Ayana dünən bir yazmışdı, saçları baxımsız, pastayanlı. Ayan ürəyi belə istəyir, bir də gördünüz gəlir, neçə günlərindən deyəcək saçımı hörüb. Bir də gördünüz neçə günlərindən deyir, yox, açıq gəzməliyəm. Ya neçə günlərindən xvostdir ki, at quyruğu yığacaq. Ayanda so, özünün o tutması var, hansı yani, saç modelini istəyirsə, həftələrlə, aylərlə elə gəzə bilər. İstəmirsə də heç kis məcbur edə bilməz. Bu günləri gətirdi ki, saçlarımı hörməlisən. Belə. Səpələr qalbındayım ki. Aysələ də paltar almamadım. Aysələ hamıdan çox paltar almış. Hələ ayağın özü deyir ki, mən boyum böyümür deyə siz mənə işini almırsınız. Əslində, ən az alınan ayağındır, çünki Aysel'in çox-çox təzə paltarları var, hələ yəni, gün üzünə çıxmayan paltarlar da var ki, Aysel bir dəfə, iki dəfə geyinib, ayağın da geyinmir, bəyənmir. Bəyənmir deyə də, ay mənə narahatdır, ay birisi geyindir, birisi dardır. Belə çox-çox qəşək təzə-təzə paltarlarımız da alıb. Abunə də olun. Ayan demişsən, mənim heç yadıma düşmür. Abunə olmadan izləyənlər, abunə olun, xahiş edirik. Like atın, yalım yazın. Ставьте лайки, очень-очень много лайков. Gözəl qızım. Saçı laxmatı da olanda gözəldir, şirindir. Ma, у кого-то миллион подписчик. Onlar hər gün deyirlər. Onlar ну там 2 миллион, 1 миллион. Onlar делают не миллион, а лимон. То есть на выходе ну
подписывать или лайк, а сюда у нас 1 миллион, а вот это лимон говорят. Evet, nice milyonları olanlar her videoda deyirlər abone olun, bəyənin, yorum yazın, mən valla deyə bilmirəm, utanıram. Amma siz yenə də abone olun, mən deməsəm də siz abone olun. Ну да. Не видно, что тут есть капюшон. Это с бойным сезоном. С меканчим идет разве? Мама, во-первых, либо тест цикл, там не любит телефон. Тест сразу. С мяка. Сам всегда родился. А? И там мы на телефон убили. И без всяких, он уже делал, да мама уже делал. Крем не, ча? Давай, давай, тезу. Аккуратно. Тез взял, тоже. Hə, tez, tez. Qızlar, dünən əlpolu belə sürtməyimi göstərmişdim. Bir nəfər yazmışdı ki, məsələn, sizdə hansısa sredstva var, ondan istifadə eləsəydim, daha ağardardı. Çox ağartmayıbdı. Postuma demək istəyirəm ki, bir dən səhv anlaşılar. Deyərsiniz, bəlkə məsələn, bunlar, bəzi bu tüntlük, bunun şirinin, rənginin tüntləşməyidir. Yox, qızlar, bunun öz rəngidir. Sadəcə, bu heç burada... Bəlkə də normal təmizlənməmiş halında da bəlkə də çox fark etmədiniz deyə o sarılığı. Çox az bir buralarda belə sarılıq var idi. Elə bir ki, toz, yağ çökmüşdü. Mən pastayan da ayaq istifadə olunan yer idi deyə. Burada bir balaca elə bir sarılıq var idi. Sarılıq mı deyim, nəsə karışmırlıq deyim. Yəni, o getdi. Yəni, bunların hamısı bu polun öz rəngidir. Orijinal rəngidir. Düzdür, dediyim ki, bunlar nə qədəm olmaya, nə eləyimdir da, bunun öz kraska ilə bunu bu eləndirsə, dekor veriblər, iz veriblər, nə qədəm olmaya, dərman nəsələndə kraskası da çıxır, boyası. Sözüm postuna gəlir ki, yəni bu, yəni bunların heç biri, hansısa dərmandı, bliznadı, nə töysəm də bu ağarmaz, bunun öz rəngidir. Polun rəngi budur, yəni bu nə eləyimdir, o məsələn laminatdır, onu da görsünüz rəngi. Ağlı, bozlu, belə bir şeydir. Yəni, bundan heç biri çir deyil. Qızlar, sizə bir şey deyim. Yəni, bunu kanal işlədən adamlar hamısı daha yaxşı bilir. Yəni, kanal işlədən insanlara bir meyilcələrdə daha diqqətsiz yanaşılır, daha diqqətsiz bir şeylər seçirik. Amma adi e-mail işlədənlər elə də fikir vermir. YouTube-da bir özəllik açılıbdır. Məsələn, öz... Profil adından əlavə bir ad istifadə edirsən yorumlarda. Kim özü seçmirsə, YouTube-un özü avtomatik çizgi, nə bilim axı, UCR, nəm, 70, neçə, A, P, M, belə çoxsuna adlarsa. Kimisi özü seçir öz istədiyi kimi ki, həmişə kimi qalsını seçəndə öz profil adları ilə qalır. Qabağında ətl işarəsi olur. İndi sizlər də yorumlarda böyük ehtimal fikir verirsiniz. Bəli, çox-çox-çox adamlar dəyişdirməyibdir. İnanırsınız ki, Rusiyada da belə bir şey var, YouTube-da sanksiyalar qoyulandan. VPN açılmayanda nə topluluq şəkillərini görmürük, nə də profil şəkillərini, kanal sahibləridir, yorumların, məsəl üçün, profil başlığını, şəkil olsun, hərif olsun, bunları görmürük. Hələ bir də dübarə dediyim kimi, bu ad məsələsini YouTube çıxardandan dəyişilib təzərlərdə. İnanırsınız ki, çox adamın 90% bilmirəm. Bəzən vururam üstünə YouTube-da oxuyanda, YouTube studiyadan oxuyanda elə oxuyuram, zarif verirəm, keçirəm. Amma YouTube-un özündən vuranda bəzən vururam profillərinə, baxıram ki, ad başqa məsələsində. Amma orada istifadə olunan... Ki, nətər deyirlər axı, belə ona özünə qoşduğu ad deyim də, belə bir şeydir. YouTube belə bir özəllik adlatıb ki, sən özünə bir ad qoşursan, onu istifadə edirsən. İstədiyi yaza da bilərsən, fərqli bir şey də yaza bilərsən, yəni profil adından saxlaya bilərsən, ya da ki, belə.
YouTube'un özünü seçdiyi düşüb. O da çox qəribədir. Hamı eyni adam kimi görsən. Hamısı çoxsun qabağında. U, sir, nəm, hansısa, hərif, hansısa rəqəm. No, hansısa fərqli olur da rəqəmləri. Bilmirəm kimlərdir. Bəlkə də çoxsu tanıdığımdır, amma mən orada tanımıram. Dediyim kimi, şəkillər də açılmır. Onu istəsəz bir girib YouTube'da kanal yerində girib ad falan dəyişdirir sizi. Elə bir yerdən, Google hesabından, nə bilim, başlasıqsa oraya, Gmail-imizə gələn Gmail-dən orada var da, variant var ki, gir, dəyişdir yerini seçir ki, orada gelib dəyişdirə də bilərsiniz öz kanal. Həmən profil adınızı yenidən yaza bilərsiniz ora. Normal öz adımız düşsün. Dediyim kimi, çox adamda tamamilə fərqli görsənir. Mən məsələn, elə sırf kanalım necə yazılıb, böyük hərifli elə qaydada saxladım. Ki, qarışıqlıq, dəyişiklik olmasın. Belə sizə də deyim, gedin düzəldin, tanıya bilmirəm sizləri. Qızlar, bizdən bugünlük bu qədər olsun. İnşallah sevirək və bəyənərək izlədiyiniz bir vlog var. Sağ olun, hələlik.